Değerli izleyicilerimiz, bildiğiniz gibi biz şehitlerin sorağı ile bölge bölge, şehir şehir, şehit ailelerini ziyaret edirik. Bugün de biz yolumuzu 1. Zabras kəsəbəsindən saldıq ve istedik ki, əslən Gədəbəy rayonunun Qarakənd kəndində dünyaya göz açan Nağıyevlər ailəsinin İgit oğlunun oğlunu ziyaret edək. Və bugün özümüzə mənəvi borç bildik. Mənəvi borç bildik ki, biz ananın yanında olaq. Düzdür, mən anaya dəfələrlə söz vermişdim ki, ana mütləq gələcəm sizi ziyaretə. Deməli, o gün bugün oldu. Mənim üçün çox büyük qürurdur ki, mən şəhidimizin bizlərə əmanət olan ailəsini ziyaret edirəm. Nə qədər bizlərə ağır olsa da, nə qədər çətin olsa da, onu da edeyim ki, şəhid evlərini ziyaret etmək bizim üçün ən müqəddəs bir ziyarətgah çevrilibdir. Hər kəsdən deyicam, tövsiyəm odur ki, şəhid ailələrini, şəhid məzarlarını unutmasınlar. Şəhid ailələri bizim müqəddəs yerlərimizdəndir. Şəhid məzarları, elə mən deyərdim, bizim Kərbalamız, Məşədimiz, hər ziyarətimizdir. Hər kəs gidib şəhid ailəsini ziyaret edərsə, şəhid ailəsinin yanında olarsa, onun könlünə bir anlıq da olsa, məlham olarsa, nə xoş olar o insanın halına. Ali Baş Komandanın ətrafında dəmir yumruq kimi birləşərək, doğma Qarabağımızı mənfur düşmənlərdən azad edən qəhrəman, rəşadətli, müzəffər ordumuzun qəhrəman oğulları. Bugün sizlərlə qürur duyuruq. Şəhidlik zirvəsinə ucalaraq qəhrəmanlıq dastanı yazan, qəhrəmanlıq salnaməsi yazan iki qəhrəman oğulun anası, iki oğulun anası qəhrəman anaların yanında olmaq nə qədər qürurlu olsa da bir o qədər də çox məsuliyyətlidir. Nağıyev İrfaq Azad oğlu. Aytəkin ana. Aytəkin ananın arzuları, diləkləri nələr nələr vardı. Onlar hamısı deyərdim ki, Aytəkin ana bəlkə fikirləşir ki, onlar xəyal oldu, puç oldu, getdi. Yox, İrfaq bir vaxt var idi, bir nəslin, bir ailənin övladı idi. Bir ailənin ocağının pöhrələnən bir odu alovu idi. Amma indi İrfaq kimi oğullarımız, İrfaq Nağıyev, indi milyonların qəlbinə yol tapmış qəhrəman bir oğuldu. 30 ilin həsrətinə son qoyan oğuldu. Bizim şərəfimizi, namusumuzu bizlərə qaytaran, analarımızın ləyaqətini qoruyan oğuldur. Aytəkin ana, mən inanıram və güvənirəm ki, siz İrfaq haqqında bizim izləyicilərimizə qürurla danışacaqsınız. Biraz bizlərə İrfaqdan danışın. İrfaq necə oğul olub, uşaqlığı necə keçib, vətən sevgisi onda hardan yaranmışdı, buyurun. İrfaq uşaqlığından həqiqətən də elə bil, bir böyük oğlan kimi, bir böyük insan kimi hərəkət edib. Hər vaxt bayrağını, vətənini sevən bir evlad olub. Uşaqlığından elə bil, elə böyümüşdü, həqiqətən. Elə də oldu. İrfaq məktəbdə də, qonşuda da, qohumda da, hətta evdə də həməşə sayılıb seçilən oğullardan olur. O günü mənim məktəbə çağırıblar. Getmişəm ora, orada müəllimələri İrfaqın nə tər qeyrətli, namuslu, mərd olduğunu danışanlar mən özümü saxla bilmədim. Həlbəttə qürurluyuq bugünkü günü. Ancaq nə tər deyim? Həsrət bizi çox boğur. Dözə bilmirəm, həsrətliyə dözə bilmirəm. Ancaq İrfaqın mərdliyinlə, qürurluğunla, namusla, qeyrətlə, qalib gəldiyinlə hər vaxt fəxr eləyirəm. Çox, İrfaqla mən çox fəxr eləyirəm. İrfaqla çox qürurlanıram. İrfaq döyüşdə də hər bir vaxt bayrağını sevən,
namusunu, qeyrətini geri qaytaran, onun hətta nişanlanmışdıq, 6 illik istəyini o qurban verdi. Vətənə qurban verdi 6 illik istəyini. 2 ay idi nişanlanmışdıq, onun nişanlısı döyüşdə olanda zəng eləyir, ağlayaraq deyir ki, Elfaq deyir, mənim ümidim sənsən, nə olar, qayıt gəl toyumuz elək, qayıdıb o ona cavab verir ki, sahibi, 6 ildir biz bir-birimizi istəmişik, ancaq mən sana heç nəyə söz vermirəm, namus, qeyrət hər şeydən önəmlidir. Bizim burada Xocalı, mənim uşaq da olsam fikrimdən çıxmayıb Xocalı hadisəsi. Mən hətta məktəbdə oxuyurdum Xocalı hadisəsini, ancaq Elfaq onu indi bilirsiniz də YouTube-larda, nə bilim, uşaqlar izləyib, onun hamısını izləmişdi. Ona görə o həməşə danışırdı, onlar bizim Xocalıda qızlarımıza, gəlinlərimizə, nə bilim, nələr, nələr, hər vaxt deyildi. Ona görə də biz ona oxutmuşduq, diplom almışdıq. O özü oxuyub diplomunu da almışdı. Diplomu Elfaqın istəmədi diplomunu. Diplomunu istəmədi. O dedi ki, mən, atası da, mən də, yəni bacarıqlı oğluydu. Başqa sahədə də bacarıqlı oğluydu Elfaq. Heç birini qəbul eləmədi ki, mən hərbiçi olacaq. Getdi, gizirik kursunu qutardı. Hərbiçi oldu. Hər bir vaxtda vətəninlə, elinlə, obasınla fəxr eləyib Elfaqım. Yəni, bilmirəm, qeyrətli, mərk balam hər şeyimizi yarım qoydu, öz-öz arzusuna çatdı. Bir dəfə onun dostları gəlmişdi, mən stola çıldım. Bu dostlarımla nə danışdısa dedi, mən şəhid olacaq. Mən dözə bilmədim, əlimlə belə yavaş vurdum, dedim, Elfaq, o nə sözdür, deyirsən. Dedi, ana, nəsə qəlbimə gəldi, ancaq mən istəyirəm, hərbiçilik istəyirəm. Dedim, axı, sən məktəb oxuyursan. İndi mən hər vaxt sözüm odur ki, Elfaqa, Elfaq, sana qurban olum, Elfaq. Həsrətliyim bizi sıxır, ancaq sən qəhrəman balasan, sən mərd balasan, sən özün öz arzuna çatdın, arzularını həyata keçirdin, bizim arzularımızı pıçilədin. Yarım qalan nişanlığı, yarım qalan anağı, hər şeyini pıçilədin Elfaq, ancaq özün öz arzuna çatdın. Təxirlə sən orada o bayrağı nətərin. Elfaq Hadrutda ilk bayrağımızı sancanlardan biri də Elfaq olub. Qəhrəmancasına orada torpaqlarımızı harda alıb bayrağımızı dalğalandırıb. Bayrağımızı sancıb. Hər yerə bütün Gədəbəyimizin, Azərbaycanımızın başını ucu eləyib. Hər yerdə Gədəbəy adı yazıb. Azərbaycanımızın başını ucu eləyib. Yəni Elfaq kimi mərd evlatları mən nə bilim, istərəm ki, hər kəsdən xaiş deyilərəm, istərəm unutmasınlar. Yəni, belə qəhrəmanları unutmasınlar. Gələcək nəsillərdən ötəri Elfaqlar canından keçdi, onlar xoşbəxt yaşasın. Mən də istərəm hər kəs nəyə gücü çatır, o gələcək nəsillərə Elfaq kimi qəhrəmanları, qəhrəmanlıqlarını çatdırsınlar, tanısınlar, bildirsinlər. Qoy o gələcək nəsillər bilsin ki, Elfaqların sayəsində şükür Allaha bugünkü günə azad yaşayırlar, xoşbəxt yaşayırlar. Bütün evlatları Allah xoşbəxt eləsin. Çox sağ olun Raziyə xanım, çox sağ olun Hədiyə bacı. Hər vaxt yanınızda olduğunuz üçün Allah hər birinizi var eləsin, Allah hər birinizdən razı olsun. Yəni, ürəkcə, siz ürəkcə hər vaxt bizlərin yanında olubsunuz. Biz anaları qoymuyorsunuz tək, bizə təsəlli veribsiniz.
Allah sizin hər birinizi var eləsin. Hörmətli olsun. Ana, biz sizlərlə qürur duyuruq. Elfaklar, şahmanlar bizim qürur yerimiz, ant yerimiz, şəhidlərimiz. Şəhidlik şərbətini içən bu gənc oğullar bizlərin gələcəyini firavan yaşamaq üçün, evlatlarımızın firavan yaşamağı üçün ana qucağından isti vətən torpağını seçdilər. Bayraqlarına olan sevgiləri, məhəbbətləri onları bayraq uğrunda, ana vətən uğrunda canlarından keçməyə, yəni gözlərini qırpmadan canlarından keçdilər. Biz qürur duyuruq, fəxr edirik. Və mən Elfaq haqqında aylar öncə Elfaqın haqqında şeirimi yazmışdım. Amma bu yaxın günlərdə Elfaq haqqında bizim jurnalda bir məqaləmiz çıxdı, həmin şeirdə orada da qeyd olunubdu. Mənim anam, Aytəkin anam hər zaman yəni mənə zəng eləyir, yazır. Elə hər dəfə yazanda deyir, bəs Elfaq, deyirəm ki, ana, siz görmürsünüz bəzən də. Mən vallahi Elfaqı paylaşıram və bugün də istədim ki, sevə-sevə, bax, Elfaq haqqında yazmışam, düzdür, mənə ağır olsa da. Bəzən düşünürlər, deyirlər ki, yazmağa nə var ki, yaz da. Amma bir anlıq onu fikirləşmək lazımdır ki, hər cümləni yazanda mən onu yaşayıram. Hər cümləni yazanda, hər nöqtəni vuranda mən onu yaşayıram. Yəni, bu qəhrəman oğlun haqqında yazmaq sıradan bir yazı olmur. Hər cümləyə, hər nöqtəyə fikir vermək lazımdır ki, şəhidimin ruhunu incitməyim mən. Aytəkin ana, bunu da bizdən qəbul edin, çox xahiş edirəm. Bu mənim Elfaqa olsun, Elfaqın muzeyinə hədiyəm. Buyurun. Çox sağ olun, siz sağ olun. Allah var edəsin. Siz sağ olun, var olun, borcumuzdur. Və biz gəldik, burada bizim o qeyrətli oğullar gərək idi. Siz hər zaman ucaların ucasındasınız. Allah sizləri var eləsin. Biraz izləyicilərimizə Şahmar haqqında danışın. Kövrəlmədən başınızı dik tutaraq Aytəkin ana necə qürurla danışdı, siz də elə danışarsınız inşallah. Şahmar çox, necə deyim, çox mehriban uşaq idi, çox istedadlı uşaq idi. O mübariz İbrahimovun şəklini gətirmişdi, böyüdü, qoymuşdu elə. Və mənə həmişə deyirdi ki, ama mən nəslin qəhrəmanı bəlkə mənə oldum. Həmişə, deyim, çox mehriban uşaq idi, uşaqları çox sevirdi. İstəməzdi ki, bir uşaq ağlasın. Bir uşaq ağlayın görəndə onun başını sığalıydı. Mehriban uşaq idi. Burada Bakıda humanitar kolejdə oxuyurdu. İstedadı var idi. Piyanonada gözəl çalırdı, gözəl ifaları var idi. Amma həmişə öz-özünü çəkib qoyurdu, amma heç vaxt özü yanı buradan belə yarıdan aşağıda özünü. Heç vaxt təbii töy şəkilləri yoxdur. Burada tanırdı bilmirəm nədir. Amma birinci gün Şahmar o qədər özünü tanıdı ki, Şahmarın komandiri şəhid oldu, mənə gəldi dedik, ana, komandirim şəhid oldu, mən çox pis oldum, çox buna dözə bilmirəm. Dedi, buna dözə bilmirəm. Özünlə işlədiyi Toğrul, Nağıyev Toğrul, rəqs müəllimiydi, rəqqas. O şəhid oldu. Yəni, bunların hamısı Şahmara çox böyük təsir elədi. Bir üç gündə Şahmar da öz vətən uğrunda döyüşlərə qatıldı və şəhid oldu. Şahmar bir dəfə yaralanır, həkim Şahmara deyir ki, səni evə göndərmək lazımdır, get. Deyir ki, mənim yaralı dostlarım var. Həkim üstünə hətta çığırır ki, tez ol məni sağal, mən gedirəm, yaralı dostlarım var. İndi üç gündə həmin ki, dostlar Şahmarın torpağına öpür ki, sən bizi xilas elədin. Və mən bununla fəxr edirəm ki, babam dostlarını yarımçıq orada qoyub gəlmədi. Ana başın ucadır, ucadan ucadır. Biz Şahmarlarla, İrfaqlarla qürur deyirik. Vətən onları, onlar vətəni unutmadı. Şahmar bir dəfə yaralanır, həkim Şahmara deyir ki, səni evə göndərim,
evə göndərmək lazımdır. Get. Deyir ki, mənim yaralı dostlarım var. Həkim üstünə hətta çığırır ki, tez ol, məni sağal. Mən gedirəm, yaralı dostlarım var. İndi günkü gündə həmin ki, dostlar, Şahmarın torpağına öpürür ki, sən bizi xilas elədik. Və mən bununla fəxr edirəm ki, babam dostlarını yarımçıq orada qoyub gəlmədi. Anabaşın ucadı, ucadan ucadı. Biz şahmarlarla, ifaqlarla qürur deyirik. Vətən onları, onlar vətəni unutmadı. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlərimiz, iqid oğullarımız, torpaqlarımızın azadlığı uğrunda öz kanlarından keçdilər. Bugün biz onlarla qürur deyirik. Ali baş komandanımızla, müzəffər ordumuzla, hər bir vətəndaşımızla qürur deyirik. Var olsun bizim Azərbaycanımız, yaşasın Azərbaycanımız. Qarabağ Azərbaycandır. Dəyərli izləyicilərimiz, bilirsiniz ki, biz qəhrəman bir oğlun ailəsindəyik. Nağiyyət İlfaq Azad oğlunun ailəsindəyik. Az öncə anamızla söhbətləşdik. Ana İlfaqla bağlı öz xatirələrini bölüşdü. İlfaqın uşaqlığına, gəncliyinə qədər ta bizlərlə bölüşdü. Biz qəhrəman oğlun anasıyla, qəhrəman anamızla da qürur duyduq, fəxr elədik. İndi isə qəhrəman oğlun, qəhrəman oğlumuzun, Nağiyev İlfaqın qardaşı yanımızdadır. Nağiyev İlfaqın balaca qardaşı Elvan yanımızdadır. Elvan, bilirik ki, nə qədər çətin olsa belə, amma çox qürurludur. Yəni, hər oğula qismət olunur. İlfaq kimi oğlun qardaşı olsun. Bu da sənin qismətinə düşüb, İlfaq kimi oğlun qardaşı olmaq. Biraz bizlərə İlfaqdan bağlı xatirələrindən, mən inanıram ki, çətin olmayacaq, qürurla danışacaqsan qəhrəman qardaşınla. Buyur. İlfaq mənim həm böyük qardaşımdır, həm də yaxın dostum, seri yoldaşımdır, belə deyəm. Yəni, demək olar ki, hər vaxt bir yerdə idik. Təbii ki, onun yoxluğuyla barışmaq olmaz. Amma mən inanıram ki, qardaşım bu gün də mənim yanındadır. O cismən aramızda olmaya bilər. Amma ruhum hər vaxt mənim yanındadır. Onun öz arzusu idi, belə deyim ki, o şəhidliyi arzusu. Yəni, o illər öncə paylaşdığı bir status var. Kaş mənim də cənazəmin önündə atam deyə vətən sağ olsun. İsmət belə gətirdi ki, 2020-ci ildə öz arzusuna çatdı. Düzdür, biz onun toyuna hazırlaşırdıq. Heç kim istəməzdi gənc yaşında yəni aramızdan gedir. Amma ki, məsləhət Allahındır, böyüklüyünə şükür olsun. Şəhidlik uca bir məqamdır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun, biz sizə təşəkkür edirik. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər bizim an yerimiz, qibləgahımız, səcdəgahımız. İlfaq kimi oğullarla qürur duyuruq. Sizlər bizə İlfaqın əmanətlisiniz. Allah sizləri var eləsin və sonluqda onu qeyd edeyim ki, biz Azərbaycanlı olmaqımızda fəxr edirik. Azərbaycanlı olmaqımızdan qürur duyuruq. Bugün İlfaqların sayəsində Şuşamız azaddır. Bugün İlfaqların sayəsində Ali Başkomandanın yürütdüyü siyasətin sayəsində, müzəffər ordumuzun sayəsində, güclü ordumuzun sayəsində Qarabağımız azaddır. Biz qürur duyuruq ordumuzla, komandamızla. Hər zaman dövlətimizi, dövlətçiliyimizi dəstəkləyirik. Hər zaman Ali Başkomandanımızın ətrafında bir yumruq kimiyik. Allah ölkəmizi qorusun. Allah şəhidlərimizin məkanını cənnət eləsin. Allah ordumuzu qorusun, müzəffər ordumuzu qorusun. Buradan Səngərdə bizi qoruyan əskərlərimiz var. Öhəddə, Laçında, Kərdəcərdə, Şuşada bizim əskərlərimiz var. Allah onları qorusun. Buradan hər birini salamlayıram. Onlara qucaq dolusu salamlarımı göndərirəm hər bir əskərimizə. Mənim də qohumlarımın, ailə dostlarımızın arasında bu dəqiqə xidmətdə olan bizim oğullarımız var. Allah hər birinə sağlıqlı ömür versin. Vətənin keşliyində sadiq olsunlar, möhkəm dayansınlar.
Allah şehitlerimizin şahitleri olan canlı şehitlerimiz, gazilerimize de can sağlığı versin. Acil şefalar versin. Yaşa Azerbaycan. Qarabağ Azerbaycandır. Sonluqda Dəniz xanıma təşəkkürümü bildirirəm. Kamera arxasındadır. Hər zaman bizlərin yanında olan Dəniz xanıma dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Allah razı olsun. Siz də çox sağ olun. Bu şəhid ailələrinin hər vaxt yanında olursunuz. Onların dərdinə şərisiniz. Çəkib işıqlandırıb tanıtdırırsınız. Allah sizə razı olsun. Çox sağ olun. Sağ olun. Dəyərli izləyicilərimiz, biz Azad atanın yanındayıq. Atanın yanında olmaq nə qədər bizim üçün ağır olsa belə, amma çox qürurludur. Azad ata bizə Elfağın əmanətidir. Elfağ kimi oğul böyütdüyümüz üçün, tərbiyə verdiyiniz üçün biz sizin qarşınızda baş əyirik dərin ehtiramla. Allah sizi var eləsin, bu ailədən, evdən, eşikdən, böyüklükdən əski eləməsin. Elfağ əvvəllər bir sizin oğlunuz idi, indi isə milyonların oğludur. Milyonlarla ailələrdə Elfağların hər gün demək olar ki, artı çəkilir. Və mən istəyərdim ki, siz bugün bizim izləyicilərimizə biraz Elfağdan danışasınız. Elfağ sizin üçün necə oğul olub? Onun necə oğul olmağı göz qabağındadır. Vətən sevdalı, bayrağına bağlı, vətəninə, dövlətinə, dövlətçiliyinə bağlı bir oğul olub. Amma siz atanın dilindən biz Elfağ haqqında eşitsək bizə çox xoş olardı. Çox sağ olun, Hazır xanım. Allah sizləri var eləsin. Biz də sizlərdən nə tər deyim, o ürəyimiz o qədər az da olsa, az da olsa bizə səbir gətirirsiniz ki, bizləri hər dəqiqə siz yad edirsiniz. Bizləri itir vaxt arırsınız. Minnətdaram sizlərə, Allah sizləri var eləsin. Elfağın əlbəttə o vətənpərvərliyi, onun o torpağa, bayrağa bağlılığı, bu hamısı göz qabağındadır. Həqiqətən də bütün şəhidlərimizin Allah məqamını uca eləsin. Allah hamısının yerini cənnət eləsin. Ancaq Elfağın haqqında danışmağa çoxdur, sözümüz də çoxdur. Yəni onun o dəyərliyi, onun o ailəyə qarşı, ata, ana qarşı, qohum əqrəbiyə qarşı, onun istiqanlılığı, onun qohum canlılığı həqiqətən də əvəzsiz bir oğul oldu. İndi Allahın qisməti idi bu torpağımızın azad olması. Bu olaylıqda, bu farklı başımız həmişə o şərəfsizlərin qarşısında başımız aşağı idi. Elfağ kimi o zəngavər oğullar bu belə bilir. Canından, qanından keçdi, hər bir şeyinə keçdi. Atadan, anadan, o istədiyi nişanlıdan, kimisi öz doğma evlatlarından, kimisi ən əzizlərindən keçdi, bu torpağımızı azad elədilər. Allah bütün, yenə deyirəm, bütün şəhidlərimizin Allah məqamını uca eləsin. Elfağın bax o vətənpərvərliyi, onun o doğmalığı, İrab onun hər bir şeyi yaddan çıxardı, vətən tutmağından bildirdi ki, həqiqətən də Elfağ vətənə bağlı bir oğuldu. Çox sağ olun, biz sizə minnətdarlığımızı bildiririk. Evinizin qapısını bizlərə açdığınız üçün, Elfağ kimi vətənpərvər bir oğul böyütdüyünüz üçün biz sizə təşəkkür edirik. Aytəkin ananı tez-tez gördük tədbirlərdə, amma sizdən çox az qarşılaşırıq. Bugün mən qürur duydum sizin kimi atanın, Azad atanın evində oldum, sizin yanınızda oldum. Allah sizə bu olunca səbir versin. Elfağ qardaşımızın da məkanı, məqamı uca olsun inşallah. Çox sağ olun. Təşəkkür edirəm.